Cəlilabad rayonunda məzar daşları düzəldilən sexdən oğurluq edilib. Hadisə rayonun Göytəpə qəsəbəsində baş verib. Axşam saatlarından naməlum şəxs və ya şəxslər Nazim Rızayeva məxsus sexin pəncərəsindəki dəmir məhəccərləri xüsusi alətlərlə yerindən çıxararaq içəri daxil olublar. Qəbir daşlarının hazırlanmasında istifadə olunan xeyli sayda avadanlıqları, eləcə də bir ədəd elektrik generatorunu uğurlayıblar. Sex sahibi hadisədən səhər saatlarında xəbər tuta bilib. Məlum olub ki, naməlum şəxslər oğurladıqları avadanlıqları elə sexin həyətindəki arabaya yığaraq aparıblar. Oğurluq zamanı sex sahibinin ümumilikdə 1500 manata yaxın maddi ziyan dəyib. Cinayəti törədənlərin tapılması istiqamətində araşdırmalara başlanılıb. Seximizi bağlayıb getdi evə, səhər 9 tamamdır, gəldim işə, gəldim gördüm sexim yarılıb, divar uçub, dağılıb hamısı, biz işlətdiyimiz avadanlıqlar hamısı, yəni 4 teleparatırdır, 4 lagondamızdır, bir işıq generatorudur, su motorudur, bir dənə, hamısı aparılıb.